Salam, Real TV'de tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz 28 aprel işğalından danışdıq. Bu verilişimizdə isə artıq 28 apreldən sonra yaranan Azərbaycan Sovet Sosialist Respublikasından danışacağıq. Daha doğrusu 20-30-cu illər, yəni bura daxildir Sovet hakimiyyətinin qurulması, kollektivləşmə, repressiya illəri, ta 2-ci Dünya Müharibəsinin, yəni Sovetlər İttifaqının 2-ci Dünya Müharibəsinə qoşulmasına qədər olan dövr. Təxminən 21 ildir. Başlayaq 20-ci illərdən. Azərbaycanda Sovet hakimiyyəti qurulandan sonra nə baş verdi? Cümhuriyyət, milli hökumət devrildi, Sovet dövləti quruldu və bunun nəzərə alaq ki, Sovet dövlətinin də başında dayananlar əvvəlcə elə yerli müsəlman kommunistləri idi. Həmid Sultanov, Çingiz İldırım, ondan sonra Əlhidar Qarayev, Ayna Sultanova və s. və ilaxır. Sualı verəndə siz, sualın başlanğıcında 28 aprel işğalı ifadəsini işlətdiniz və bu ifadə işlədilməlidir. Müəyyən qüvvələr var, çox təəssüf edirəm, ziyalıların içində də var, çox çətin gedirlər buna. Bunun adı işğaldır. Azərbaycan işğal olundu. Azərbaycanın milli dövləti aradan qaldırıldı. Azərbaycan yenidən vaxtı ilə Şimali Azərbaycanı işğal edən ölkənin tərkibinə qatıldı. Çar Rusiyası işğal eləmişdi və Bolşeviklər o xətti daha arzıl həyata keçirdilər. Ona görə də bu çox ciddi məsələdir. Bunun adı işğaldır. Biz Cümhuriyyətin süqutu səbəblərini dedik. İşğal nəyə deyirlər? Azərbaycan dövləti tanınmır. Dünya tanıyır. Paris Sülh Konferansının qərarı var, defakt tanınıb, amma bizim şimal qonşumuz Bolşevik Rusiyası tanımayıb. İşğal nə deyilsə bunun adı nədir? Tanımadı və bizim sərhədlərimizi müharibə elan etmədən keçdi. Və xüsusi qrafiklə, mən sizə dedim, Bakı əməliyyat deyil, xüsusi əməliyyat. Bunun biz hələ Azərbaycan Ensiklopediyasının Rəsul Uzanın vaxtında çıxarında biz Sovetskaya İstarişskaya Ensiklopediya, Bakinskaya Operasiya, Bakı əməliyyat deyilən bir məqalə vardı. Ona əsaslanaraq biz bu məsələləri qaldırmışdıq. Bizi bir dəhşətli tufana saldılar, millətçi filan. Amma həqiqət belədir. Cümhuriyyəti aradan qaldırmaqdan ötürü mənim milli dövlətimi. Xüsusi Bakı əməliyyatı hazırlamışdılar. Bu faktdır. O əməliyyatın başında duran Lewandowski'nin əmrləri var. 52 sayılı əmr. Hara nə vaxt alınsın? Gecə saat neçədə sərhəd keçilsin? Yalama nə vaxt tutulsun? Xaçmaz nə vaxt alınsın? Bakı nə vaxt alınsın? Lənkəran nə vaxt? Hamısı bunlar faktdır, tarixi faktlardır. Bunun adı işğaldır. Amma ən dəhşətli sondan ibarətdir ki, bu işğal Azərbaycanda sosialist inqilabı kimi tarixşünaslıq. Qala-qala kitablar yazılıb. Amma tarixin üstündə məsələlərə yenidən baxıldı. Tarixin üstündə bu işğalın tarixşünaslığını mən doktorluq dissertasiyası verdim. Və indi tarix elməri doktoru var, doktorluq müdafiəsi eləyib. Aprel işğalı, Azərbaycanda Sovet hakimiyyəti qurulmasının tarixşünaslığı ki, bu təhrif edilib. Bu işğaldır. İşğal necə olur? İndi Cümhuriyyət baxın, Cümhuriyyət nə qədər demokratik bizim parlamentimiz. Cümhuriyyət sözün əsl mənasında parlamentdir. Respublika kimi çox saf hərəkət elədi. Çıxılmaz vəziyyət yarandı. Respublikada göstəriş verdi ki, qapıları açın, bizim vəziyyətimizi hamı görsün, kim nə danışır, kim hara qulluq edir, onu görsün. Cənablar, çıxardığımız tarixi qərarı millətdən bir xəbər çıxarmayaq. Ölkə parlamentinin qapısını açıq qoyaq ki, hər kəs nə cür təhlükəli bir vəziyyət içində olduğumuzu, nə cür bir qərar qəbul edəcəyimizi bilsin. Sosialist bloku şimala qulluq eləyir, ermənilər ora qulluq eləyir, Daşnakstun ora qulluq eləyir, Ruslavya cəmiyyəti ora qulluq eləyir. Yəni bu vəziyyət bu cürdür, məsələ bu cürdür. Bu vəziyyət doğru verilməlidir, aprel işğalıdır. İndi bu işğaldan sonra siz baxın, nəyə axı söz verilmişdi güya istiqlalçılara, istiqlal savaşına Atatürkə köməyə gedilir. Bəs Gəncə niyə qan içində boğuldu? Gəncənin cəmadı niyə alma bağlarına sürülüb, uşaqlı, qadınlı, böyük, ahıl hamısını alma bağına doğru hər tərəfdən qırdılar? Bunun adı işğal deyil, bunun adı soyqırımıdır. İşğaldan bətərdir bu. Yəni bu məsələ düz qoyulmalıdır, bizim xalqımıza bu təqdim olunmalıdır. Bolşevik rejiminin qanlı siyasətidir bu. Ona görə də burada bir riyakarlıq faktını da mən qeyd eləmək istəyirəm, xüsusi riyakarlıq faktı da var. Yəni, nə elədilər? Güya Şaumyanın vaxtında səhvlərə yol verilmişdi. Burada adını milli toqquşma qoyurlar, bizə soyqırımı. İndi bayaq dedim, Nərmanovu bu işin başına qoyurdular.
Nərmanovu qurultayda fəxrə sədr seçdilər. Nərmanov hiç gəlməmişdi. İşğal baş verəndə Əjdərxanda idi. Nərmanov Moskvada şərq işlərinə əlaqədar Lenin ora çəkib, Leninlə xeyli söhbətləri olub. Və onu da deyim ki, Lenin Nərmanovun çox faydalı tövsiyələri olub ki, şərq xalqlarının adət-ənənələrini, bunların həyat tərzini, bunların milli keyfiyyətlərini, xüsusiyyətlərini nəzərə almaq lazımdır. Avropa, Rusiya sayağı burada sosializmə getmək olmaz. Lenin onu qəbul edirdi. Amma Nərmanov mayın 16-sında gəldi bura. İndi vəziyyətə baxın, mayın 16-sında Nərmanovun gəlişini Azərbaycan xalqı toy bayram kimi qarşıladı. Və gələn kimi, doktor bizə kömək elə, bizi sağa-sola güllələyirlər. Nəyimiz var, hamısını qarət edirlər. Bakı alından sonra, qardaş, Bakı alından sonra, tutulandan sonra bir həftə Bakı qarət olunmuşdu. Bu necə bolşevizmdir? Bu işğal deyil nədir? Və xalq içində də bunun adını qrab nedə ilə qoymuşlar, qarət həftəsi qoymuşlar. Gəncəni mən dedim sizə, Azərbaycanın hər yerində, Gəncədə bizim Cümhuriyyətin zabitləri ayağa durdular. Qarabağda vuruşdular, canlarından keçdilər. Sonra sərhəddə keçib İrandan gedib Atatürk'ü kömək elədilər. Atatürk'ün yanında bizim generallarımız formalaşdı. Yəni bu tarix deyil, bu tarixin üstündən xəç çəkmək olmaz. Bu sözün əsl mənasında işğaldır. İndi bu işğalın sonrakı hissələrini. Mən istərdim burada Heydər Əliyevi, Ulu Öndəri yada salaq. Ulu Öndər Azərbaycan xalqına əsrlərin, minilliklərin qovuşağında, müraciətində bizim Azərbaycan tarixinin konsepsiyasını verir. Məsələn, Cümhuriyyəti o xüsus önəm verir. Tariximizi, 20-ci əsr tariximizi Cümhuriyyətdən başlayır. Heydər Əliyev bütün 20-ci əsrin ağrarcılarını yaşayan tarix şəxsiyyətdir və olduqca sərrastla qiymətləndirir. Ərəfə, Cümhuriyyətə gələn yol, Cümhuriyyətin özü, Cümhuriyyətdən sonra o 2 il ki var, 20-22-ci illər, Heydər Əliyev orada nisbi müstəqilliyin saxlanmasını xüsus qeyd edir. Yəni 91-ci ilə qədər bolşevik rejiminin hökmranlığı dövründə o 2 ilə xüsus qiymət verir. Nə üçün qiymət verir? İndi mən həmin yeri istəyirəm, xalqımız onu bilməlidir. Və bu yerdə də biz Azərbaycan xalqının görkəmli dövlət xadimi Nərmanovun qiymətini verməliyik. Nərmanova sağlığında millətçi, Şaumyan burada qırğın törədəndə öyündə çağırıb Şaumyana iclas keçirib partiyasının, kəndli partiyasının ki, xalq qırılacaq, bu yolu getmək olmaz. Amma Şaumyan onun sözünə baxmadı. Çıxdı, getdi buradan. İndi Nərmanov mayın 16-sında gəldi bura. Amma mayın 16-sına gələndə Moskvanın bu saat Kremlin yeritdiyi siyasət ondan ibarət edir ki, sizin öz adamlarınızı qoyuruq biz başa. Öz adamlarınız idarə edəcək. Və beləliklə Nərmanova əsas xətt Nərmanova götürüldü. Nərmanov İnqilab Komitəsinin sədri, Nərmanov fəxri sədr qurultay keçirilində Azərbaycan Komünist Başqələr Partiyasının, Nərmanov Xalq Komissarları sədri 16-sında gələndə Azərbaycanı təxtiqran eləmişlər. Və Lenin də sözündən qaçmışdı. Lenin Nərmanova söz vermişdi, Nərmanovla məsləhətləşin şərq məsələləri, Cənubi Qafqaz məsələlərini. Hətta Lenin Nərmanova tapşırmışdı ki, Cənubi Qafqaz məsələlərində komissar sənsən. Oranın komissarı Cənubi Qafqaz, müsəlman xalqlarının taleyini Nərmanovla məsləhətləşin, onu da komissar elan eləmişdi. Və Şimali Qafqazdakı məsələlərə də bunun rolunu artırmağı tövsiyə eləmişdi. Amma oradan Nərmanov bura yola salınanda, mayının altında artıq bütün səlahiyyətlər Orjenikidzeyə verildi. Orjenikidze, Kirov kimi cəllatlar. Burada da artıq Mikoyan, Sarkis, Mirzeyan, ermənilər. O tərəfdən Azərbaycan xalqının cəlladı Orjenikidze, Kirov. Bunlar Nərmanovu aldılar mühasirəyə. Artıq Nərmanova qarşı burada çox ciddi mühasirə yaradıldı, ixtilaf yaradıldı və onun burada müstəqil işləmə. İndi Nərmanov bura göndərəndə bu yeri istəyirəm, xalq eşitsin, onu bütün sənədlərimiz bura gətirmişik. Nərmanovun bura göndərilməsi bolşevik rejiminin ən ciddi riyakarlıqlarından biridir. Nərmanova bir söz deyilirdi, sözdə ayrı səlahiyyət verilirdi, amma işdə başqa. İndi görün, Stalin Çiçerinə məktubu, indi bizim əlimizdə o sənədləri gətirmişik. Çiçerinə Xaricilər Nazirinə yazır ki, biz Xaricilər Nazirində müsəlman xalqlarının, Azərbaycanla, Türkiyənin əlaqədar məsələləri bir ermənin əlində cəmləşməsinə imkan verə bilmərik. Qaraxanı oradan kölgəyə çıxartmaq lazımdır. Əslində o idarə eləsin, amma üzə bir müsəlman çıxar, o Nərmanov ola bilər. Nərmanova da etirazlar olurdu. Stalin isə nə deyirdi? Stalin deyirdi ki, Nərmanov çevik deyil, uzaq şərq məsələlərini bilmir. Mən Nərmanovun heç bir siyasi perspektivini görmürəm. Mənim üçün Nərmanov bir dekorativ, bir bayraq rol oynayacaq.
dekoratif, bəzək, dekoratif pərdə rolunu oynayacaq. Bu, Nərimanovla münasibət idi. Yəni, siyasətdə onun perspektivini görmürəm. Və o siyasət də yerdildi. O xalq komissarları sovetinin sədri də ona görə qoyuldu. Amma bura gəlində onun heç bir hüququ olmadı. Və bura gəlində Nərimanov gördülər ki, Nərimanova xüsusi xalqın ehtiramı, hörməti var. Bundan ehtiyat edirdilər və bundan istifadə eləmək istəyirdilər. Nərimanov isə onların yox, Azərbaycan xalqının etimadını doğrultdu. Gördü ki, burada həmən səhvlər gedir. Onun inandığı sosializmdən əsər əlamət yoxdur. Şərqin qapısında çiçəklənən Azərbaycan Respublikası yaratmaq. Bunlar hamısı söhbətdir. Bolşevizmin riyakarlığı. Nərimanov bunları hiss elədi artıq. Gördü ki, bu aldadılıb. Amma yolundan dönmədi, xalqını müdafiə elədi. Nərimanov nə etməlidir? Leninlə tutaşdı. Nərimanov Azərbaycan tarixində, bizim Azərbaycan Respublikasının tarixində, Sovet dövründə Kremlin anti-Azərbaycan siyasətinə qarşı açıq mübarizə aparan şəxsiyyətdir. Bunu ham bilməlidir. Leninlə nələr yazırdı? Sən axı deyirdin mənə ki, bu şərqin qapısına çək, bəs o siyasət nə oldu? Nə vaxta qədər Azərbaycanı Mikayanlar, Mirzəyənlər, Sərkislər, onlar qutarından sonra başqa bir yanı gətirib qoyacaqsınız. Bu açıq dövlətə etirazını bildirirdi. Moskvaya etirazını bildirdi, Lenin etirazını bildirdi, Stalin etirazını bildirdi Nərimanov. Və Nərimanov Serebrovskini kral adlandırmışdı. Nərimanov deyir ki, nöyüt Azərbaycanınkidir, Azərbaycana buradan ciddi pay düşməlidir. Amma Azərbaycan neftindən Azərbaycana pay vermədilər. Nərimanov əldə saxlamaqdan onu Genuya konferansına göndərdilər. Ona görə də Heydər Əliyev bu iki ili formal müstəqilliyin saxlanması, elə ki SSR yaradıldı, Qafqaziya Sovet Federativ Sosialist Respublikası. Bəli, getdi Moskvaya və Nərimanovu artıq buradan gördülər, bunun mümkün deyil. Xalq bunu sevir, bu da xalqını müdafiə eləyir. Və burada Nərimanovu bu şeyləri aşmaq lazımdır. Bizim generallarımızı o müdafiə elədi, Tağıyevin özünü o müdafiə elədi. Bu şeyləri aşmaq lazımdır. Nərimanov xalqını, Nərimanov yazıcı olaraq, publisist olaraq, Azərbaycan ziyalısı olaraq öz xalqının tərəfində olan adamdır. Yəni, bu cür ağır şəraitdə bunlara qarşı tək başına mübarizə apardı. Və mümkün olmadığı üçün onu irəli çəkdilər. İrəli çəkdilər SSR Mərkəzi İcra Komitəsinin sədrlərinin biri kimi Moskvaya apardılar, orada da həyat çırağını söndürdülər. Və bu bizim Azərbaycan xalqının o zaman Moskvanın riyakar siyasətinə, bu tərəfdə Nərimanov Xalq Komissarları Sovetinin sədri, İnqilab Şurası sədri, əlində heç bir hüququ yox, ölkəni də idarə eləyir ermənilər. Kimlər idi? Bax, sən mənə sual verdin, yaxşı sual verdin. Bu siyasət getdi. Bu siyasət 22-ci ildən sonra daha da möhkəmləndi. Məsələn, kimin əlində idi? Azərbaycanın bütün yerlərdəki polis, Azərbaycan milis qüvvələrinin yerlərdəki orqanların 3-dən 2-si ermənilərin əlində idi. Bəli. Yalandan bir şey, sinfi mübarizə, ondan sonra qolçomaqların müdafiə eləmək, Sovet hakimiyyətinə qarşı yaşamaqda nəsə, tayanın altında bir silah gizlədib, cəmadi kütlə. 50 min adam 20-21-ci ildə bir ilin içində 50 minə qədər öldü ziyalılar. Kəmran, bu o biri soyqramlarından fikrimcə daha dəhşətli idi. Seçmə adamları, seçmə adını müsavat zabitləri, müsavat qulduru qoyub qırırdılar. Seçmə ziyalılarımızı məhv eləyirdilər. Yəni bu hələ 20-21-ci ildir. 22-ci ildən sonra bu sistemli siyasət halını aldı və Sovet Bolşevik rejiminin mahiyyəti açıldı ondan sonra. Və Yaqub müəllim, 29-cu ildə Sovet dövlətində elliklə kollektivləşmə deyilən bir xətt ortaya atılır. Siyasət yürütülməyə başlayır. Amma bu siyasətin də böyük qurbanları olur. Və nəzərə alaq ki, sonra artıq 33-cü ildə kollektivləşmə tam sona yetəndən sonra 34-cü ildə Kirov qətlə yetirilir və nəhayət 37-ci ildə Kirovun qətlini bəhanə eləyən Stalin repressiyalara başlayır. Mən elə gəlir ki, elə bu 29-37-ci il arasında çox böyük bir bağlantı var bu 8 ildə. Bu bağlantı Kəmran, deməli Şaumyanın başçılığını, 26 Bakıçəlilərinin başçılığını Azərbaycan xalqına qarşı o zaman 18-də həyata keçirilən soyqırımı xətti Bolşevizm dövründə davam etdirildi. Nərimanov, bu xətt heç zaman dəyişməyib. Və Cümhuriyyətin süqutunu bəhanə eləyərək Cümhuriyyətə qarşı müsavat quldurları Azərbaycan xalqını qırıb çapdılar. Məsələn, mən sizə deyim ki, xalqın içərisində mahnılar, mən bu Cümhuriyyətə qarşı duruş gətirən
bir yerin, mənim atam bu mübarizələrdə çox fəal iştirak edib. Şəkidə, Səbətlidə, Daşnak yolların dağıdılmasında. Məsələn, bizim cəmaatın içində sən 30-cu ildən dedin, o kollektivləşmədən getdin. O xalqı o vəziyyətə salmışlar. Bizim cəmaatın yorğan döşəyini söktürüb, içindən yununa qədər hamısını, cəmaatı diləndirirdilər. Ona görə deyirlər ki, tülkü kimi xalq içində bayatlar yaramışdı. Tülkü kimi diddilər bu bolşeviklər bizi, soğan kimi soydular bu bolşeviklər bizi. Yəni cəmaatın əhval-ruhiyyəsi bundan ibarətidir. Və siz baxın, kollektivləşmə onda yalandan uydurmuşdular. Yəni kollektivləşəm kolxoz burada sinfi mübarizə qüvvətlənir. Sinfi mübarizə yoxsul komitələri yaratmışlar. O bayaq dedim ki, Azərbaycanın hər yerində bu KGB-ni və NKVD-nin nümayəndələri ermənilərdən ibarət idi. Sumbatov, Qriqoryan, Markaryan, Malyan bunlar Azərbaycan xalqını ancaq qırmaqla məşğuldurlar. Bağırov məhkəməsində də bunlar açıldı hamısı. Bağırov hətta bundan əsəbləşmişdi. Qriqoryan onun əlində altında necə məktublar yazır anasına, nə bilim, İrəvana. Burada faktiki olaraq Azərbaycandakı bu ermənilər İrəvandan, Ermənistan hökumətindən, Ermənistan Komünist Partiyasının rəhbərliyindən göstəriş alırdılar. Əlbir hərəkət edirdilər. Kreml, İrəvan və Azərbaycandakı bu əlaltıları, ermənilər. Bu qırğın daha mütəşəkkil qırğın idi. Və 30-cu ildə də kollektivləşmə o Rusiyadakı kimi burada keçirilmədi. Verdilər həddini artıq, həddini artıq zülüm. Nərmana o vaxt onun əleyhinə idi. Burada xüsusi ağır vergilər tətbiq olundu. Məsələn, Sovet dövlətinin tarixində ən güclü xalq üsyanı o zaman məşhur Şəki üsyanı, Göynük mənim kəndində başlayıb, Göynük üsyanı. O üsyan ən qüdrətli xalq hərəkətinə çevrildi. Və 6 aylarla o yerləri Sovet dövləti ala bilmədi. Şəkini alıb 4 gün əldə saxladılar. Göynük üsyançıları, zəyzistlər qoşuldu, Şək kəndləri ayağa durdu. Zaqatalaya girə bilmədilər. Ondan sonra Balakəndə bu yerlərdə ciddi mübarizə qalxdı. Və məsələn, qurdalayırsan seçim adamları, məsələn, olan faktı mən sizə deyirəm, kitabda çıxarmışıq. Azərbaycan xalqının poeziyasının tarixində xüsusi rolu var xidməti Molla Cumanın. Bu elə belə çalıb oxuyan aşıq deyil. Ərəb, fars filan. Yolun ortasında həmən erməni agentləri, yolun ortasında sən əksinqilabçısan. Deyir, qardaş, mənim sazım əlimdə nə əksinqilabçı? Çal, çalır. Sonra gedəndə arxadan vururlar yolu. Bunun hamısını bizim ailəliklə tariximizdə bu yaşayır. Bu saatına qədər bilirik. 20-ci il iyun ayının 15-ində öldürülüb. 20-ci il, gör. Sovet hakimiyyətinin ilk tövbələrindən biri bu. Bu cür xalqı və 30-cu il üsyanı unutub. Və beləliklə, bax bu xətt getdi, dərinləşdi. Mən burada bir şeyi xüsusi demək istəyirəm. Bunu ona görə demək istəyirəm ki, çox hallarda, Kamran, demək istəyirlər ki, şimalla canımı müqayisə edirlər və başlayırlar bizim Azərbaycanın şimalında bu Sovet Azərbaycanda nə inkişaf varsa hamısının bolşevizmdən onun siyasətinə bu doğru deyil. Azərbaycan xalqının zəka potensialı var, dövlətçilik tarixi var, Azərbaycan xalqının ədəbi fikir tarixi var. O hamısı bünövrədən gəlir. Xalqın istedadını atma olmaz. Yusuf Məmmədəliyev əgər müharibənin gedişində yüksək oktanlı aviasiya benzini kəşf edirsə, burada qardaş, Sovetin göstərişinin nə mənası var? Bu deməli xalqın ziyalı potensialıdır. Bacardı da bu kişi bunu. Bunun kəlləsi bunu kəşf elədi də. Əgər söhbət ondan getmirsə, bunu Moskvada haradasa kəşf edərdilər. Ona görə də əlbəttə Rusiyanın vasitəsi ilə Qərbə, Avropa mədəniyyətinə qovuşmaq. Bu Rusiyanın mədəniyyət tarixında, məsələn, Dostoyevskilər var, Tolstoylar var. Biz onu inkar eləmirik. Bu xalqımızın inkişafında bunun böyük rolu var, ədəbi əlaqələr. Amma bütün hər nə var hamısını bolşevik rejiminə xidmət kimi qələmə vermək doğru deyil. Üzeyir Hacıbəyov nə öyrənib? Üzeyir Hacıbəyovun güllələnməsi hazır idi. Axırda Stalinə məlumat verdilər ki, bunun güllələnmə məsələsi var. Stalin dedi ki, xəbər yolladı ki, necə yəni o bizim dövlətimizə xidmət eləmək istəmir? Dedilər, istəyir, onu da gətirin Moskvada İDK-diyə. Koroğlunu apardılar, Stalin onu starşız, zatsız qəbul etdirdi Komünist Partiyasına. Yəni, Üzeyir Hacıbəyova Komünist Partiyasının nə rolu vardı Leyli Məcnunu yazdırmaqda o birisindən? Yəni, xalqın zəka potensialını heç endirmək olmaz. Yəni, o mübarizə tarixini heç endirmək olmaz. Bəs Əhməd Cavadını heç endirmək olar, o nədən tür çalışırdı?
Salman Mümtaz, Hüseyin Cavid. Yəni bu adamların hamısının məhv edilməsi də həmin rejimlə bağlıdır. Evet. O rejimin müsbət qiymət vermək olar rejimə. Yəni xalqın zəka potensialı əsasdır. İndi burada bax görün xalqın zəka potensialı nə qədər böyükdür Kamran. Bax kimin əlifbası dəyişdirildi? Mənim xalqım uzun zaman ərəb əlifbası ilə işləyib. Elədirmi? Evet. Bütün mədəniyyətimiz ordadır. Mənim ərəb əlifbasını götürdülər aradan. Götürdülər, keçdik yaşlı Latına. Latına keçməkdə kimlər iştirak eləmişsə, Stalinin göstərişi ilə hamısı məhv edildi. Çobanzadələr falanlar, bizim adamlarımızın hamısı getdi. Latın, biraz keçəndən sonra Latın da xalq düşməni oldu, keçdik Kirilə. İndi soruşulur, nə üçün ermənilər keçmədi Kirilə? Nə üçün gürcüləri keçirmədilər Kirilə? Nə üçün başqa xristiyan xalqlarını keçirmədilər Kirilə? Yəni söhbət burada. Pan-türkizm pərdəsi altında Türk xalqlarını məhv eləməkdən gedir. Müharibə dövründə evet. Bu siyasət yer edildi. Və beləliklə 37-ci ildə bir ilin içərisində 29-30 min bizim adamımız getdi. Cavidlər getdi, Əhməd Cavadlar, ondan sonra Salman Mümtazlar. Salman Mümtazın nə günahı vardı? Azərbaycanın hər bir yerindən qədim əl yazmalarını yığıb gətirdi, onun əsasında əl yazmaları institutu yarandı. Niyə güllənilməlidir o? Yəni, çünki o xalqı oyadır. Xalqın tarixini ortalığa çıxarır. İndi biz nə itirdik? Gör, nələr itirmişik? Biz Azərbaycan xalqı bugün ərəb dilini öyrənməlidir, ərəb əlifbasını bilməlidir ki, ərəbcə o əlifbada yazılan əski əlifbada mədəniyyətinə yad olsun. Azərbaycan xalqı kirli bilməlidir, kirildə yazılan yadır. Latını bilməlidir, ona yad olsun. Gör, nə qədər bu hamısı bizim xalqımıza vurulan ağır zərbələrdir və 37-ci ildə təkcə bir ildə 29-37-38-də 50 min bizim ziyalımız məhv edildi. Xalqın qaymağı süpürülüb məhv edildi. Və bu soyqırımının davamı idi. 18-ci ilin davamı idi. Bu bolşevik rejiminin Azərbaycan xalqına qarşı tutduğu sitəmdir. Bunu Azərbaycan xalqı bilməlidir. Azərbaycan xalqı bunu bilməlidir. Biz bolşevik rejim başqa bir şeydi. Rus xalqı ilə isə bizim xalqımız dostluq əlaqələri var. Afanas Nikitinin vaxtından içərişərdən ticarət əlaqələrimiz, ədəb əlaqələrimiz bunlarla biz qürur keçiririk. Amma Çar Rusiyasının, bolşevik rejiminin bu xalqa tutduğu divan xalqa yaxşı məlum olmalı. Bu tarixin ibrət dərslərdir. Evet. Bundan nəticə çıxartmalıyıq biz. Yaqub müəllim, təşəkkür edirik. Biz bugün 37-ci ilə də, ümumiyyətlə 20-30-cu illərə bir nəzər saldıq. Gələn verilişimizdə isə artıq 40-cı, 50-ci, hətta 60-cı illərə vaxt imkanlarımız qalsa nəzər salacaq. Yəni sizin təqdimatınızda tamaşaçılar bu dövrü bir daha öyrənəcək və ən əsası maraqlı faktlar təqdim edəcəyik. Təşəkkür edirik. Sağ olun. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.